Türkan'dan diqqət çəkən açıqlama. Kanala abunə olmağı və videonu bəyənməyi unutmayın. Hərdən ev yiyəsinə məhəttəl qalıram ki, səsi olmayana necə əli gəlir 6-7 min manat verməyə? Millaz Yençağazı istinadən xəbər verir ki, bu sözləri müğənni Türkan Vəzadə Xəzər axşamı verilişində deyib. O, səsi olmayan, toyda fonoqram oxuyan həmkarlarından danışıb. Xərç çəkib məni toya çağırırlarsa, mən də sənətimə məsuliyyətlə yanaşıram. Bunu hər kəs bilir. Bəziləri var, bir-iki mahnı oxuyandan sonra yorulur, keçir fonoqrama, yaxud da toyun sonuna qədər eyni not üzərindən oxuyurlar, çünki başqa not bilmirlər. Hərdən ev yiyəsinə məhəttəl qalıram ki, səsi olmayana necə əli gəlir 6-7 min manat verməyə? Müğənni qazancı ilə yaxınlarına baxdığını və doğmalarının yükünü daşıdığını bildirib. Tək özüm üçün çalışmıram. Bacım uşağı, bacım, evin bütün yükü hamısı çeynimdədir. Onların ruhisini də Allah mənim əlimlə yetirir.